Azərbaycan vətənlər, salam, hər vaxtınız xeyir olsun. Verilişimizin ikinci qismətindəyik. Birinci Dünya Savaşı dönəmində Azərbaycanda və məntəqədə nələr baş verib? Bu silsilə verilişdir ki, hər cümə axşamı biz bunu sizə təqdim edəcəyik və qonağımız da Parisdən Sayın Maşallah bəy Rəzmi, buradan da Şikagodan Əhməd bəy Obalı. Bu mövzu daha çox önəmli olduğuna görə, çünki uzun zaman, uzun müddət Güney Azərbaycan əli mətbuata, radio, televiziyona, özəlliklə yəni Güneydə yaşayan bizim həmvətənlərimizin çatmadığına görə, ona görə də çoxlu yəni bilgiləri o dönəm haqqında yoxlardı, bilmirlər. Və təxminən yəni Birinci Dünya Savaşı zamanı dönəmində ki, nələr baş verib, xüsusilə də Azərbaycanda, bu o deməkdir ki, o zaman, yəni savaş dönəmində Güney Azərbaycana daxil olan xarici qüvvələr, müstəşarlar, ayrı-ayrı etnik qrupların törətdikləri cinayətlər, o cümlədən ki, verilişimizin birinci qismətində daha çox erməni soyqırımı ilə bağlı söhbət getdi və bu dəfə də onun davamı olaraq, yəni Birinci Dünya Savaşı dönəmində digər, yəni həm o dönəm və digər məsələlər ki, mən qeyd etmək istərdim ki, nümunəsi, məsələn, xarici qüvvələr deyəndə xarici qüvvələr o yaranmış vəziyyətdən istifadə edib Azərbaycanda nələr ediblər, Qərbi Azərbaycanın hətta parçalanması, bölünməsi siyasəti və digər məsələlər ki, bu axşam yenə də Sayın Maşallah bəy və Əhməd bəy Obalı bu vaxta geniş sizə bilgi təqdim edəcəklər. Maşallah bəy, təşəkkür edirəm. Bir daha sağ olun, verilişimizdə iştirak edirsiniz. Keçən dəfə verilişimizin birinci qismətində erməni soyqırımına bağlı daha çox söhbət elədiniz. Mən istərdim ki, həm siz, həm Əhməd bəy, buyursunuz, biz salamlaşın bir daha bizim tamaşaçılardan və bu mövzunu biz davam etdirək. Buyurun. Mən bu fürsətdən istifadə edirəm əziz həmvətənlərimizə, Günas TV-nin tamaşaçılarına və tamam azərbaycanlılara salam arz edirəm və ümidim var ki, bugün bir sıra təzə məsələlər ki, az yayılıbdır, onların üstündə məlumat verilir. Yəni, barəsində az söhbət olunur. Az söhbət olunur, doğru. Əhməd bəy, buyurun. Həmçinin salam ərz edirəm həmətənlərimizin hamısına. Cavad bəy, əlbəttə, keçən proqramda danışdığımız kimi biz daha çox çalışacaq. Bugün maşallah bəyin bilgilərindən istifadə edək. O, bəzi bölümlərdə də ki, bəzi suallarda bəlkə mən sizə köməksi ola bilərəm. Maşallah bəyin bilgilərindən istifadə eləmək üçün bizim söhbətimiz biraz az olacaq. Hərçənd ki, bu haqda əlavə verilişlərimiz də olacaq. Maşallah bəy, mümkün olsa keçən, yəni birinci qisməti bir azacıq da olsa xatırladın, sonra biz əsas, yəni mövzuya keçəcək. İndi Birinci Dünya Müharibəsindən 100 il keçir. Ermənilər özlərin hazırlayıblə bu aprel ayının 25-də erməni soyqırımının 100 illiyinə dünyada bir təbliğat aparsınlar. Bu, İranda və Cənubi Azərbaycanda vəziyyətdən xəbəri olmayanlar, o zamanın tarixini bilməyənlər, mümkündür ki, bu təbliğat onların üstündə bir əsərlər qoysun. Ondan ötür ki, düz qəzavət olsun bu məsələlərin üstündə. Lazımdır ki, biz o şəraiti dəqiq söhbət eləyək üstündə və nə cür oldu ki, bunlar ermənilər Osmanlıdan və Qafqazdan gəldilər Qərb Azərbaycana və nə cür oldu ki, orada soyqırım yarandı və indi 100 il geçir ondan ki, bayram axşamı əmələn bu soyqırım əncam tapıbdır. Biz bu günləri çalışırıq ki, İranın və Azərbaycanın və məntəqənin o şəraitin 100 il bundan qabaq tozihat verək və bu şəraitə əgər düşünülməsə, o mozunun haqqında da biraz düşünmək çətin olar. Ondan ötür, zəminələrin tozih vermək lazımdır ki, bu şəraitə verəcək. Yəni, maşallah bəy, məsələ belə qoyulubdur ki, təəssüflə, çünki burada, niyə deyirəm təəssüflə, burada məzlum millət əslində yaddan çıxıb. Məsələni elə qoyublar ki, quya ermənilərə qarşı o zaman soyqırım olubdu, bir çox ermənilər qətlam olunublar və ermənilər məzlumdular. Qətlam eləyən də türklərdir, türkəllərdir, türklərdir ümumiyyətlə.
Halbuki biz görürük ki, bu üç məmləkətdə, ən azı üç məmləkətdə, hətta o zaman Ermənistanı biz ayrı məmləkət saysaq, olur dörd məmləkətdə, Azərbaycanlıları hamıdan çox qətlam eləyib ermənilər. Şimal Azərbaycanda, Cənub Azərbaycanda, Türkiyədə, Qars və ətrafında bunlar hamısı Azərbaycanlıdır qətlamlıdır. Və Ermənistan, bugünkü Ermənistan sayılan o məmləkətin öz içində Erivanın ətrafında Azərbaycanlı qoymayıblar qalsın. Yəni bizim bəzi tarixçilərin dediyinə görə, az da olsa araşdırmalarına görə, məsələn, indi siz bu şərait danışanda danışacaqsınız. İranda verilən reportlara görə yüzlər min Azərbaycanlı tək Urmiya və ətrafında qətlam olunub. Şimali Azərbaycanda neçə yüz min Azərbaycanlı qətlam olunub. Ümumiyyətlə, Türkiyənin şərqi tərəfində, özəlliklə Qars, Iğdır, Ərzurumdan şimala tərəf nə qədər getsin, bunların hamısı Azərbaycanlılar da çox qətlam olunublar. Və Türkiyə Zadın Ervanın özündə, bugünkü Ermənistanın özündə, üst-üstə yığanda görürük ki, biz 1 milyon 600-700 minə yaxın Azərbaycanlının qətlam olunu görürük, olunduğunu görürük. Amma şəraiti elə bunlar dəyişdiriblər ki, quya məzlum olardılar. Yəni, Cavad bəyin sualı çox yerində bir sual idi. Mümkün olsa bu, necə oldu bu erməni ermənilərin bu cinayəti necə başlandı və nələr, hansı ünsürlər, hansı səbəblər, hansı şərtlər erməniyə bu cürəti verdi və bu gücü verdi ki, ermənilər gəlsin, bu böyükdə cinayət eləsinlər. Əlbəttə, biz verilişimizin birinci qismətində bu məsələ ilə bağlı daha çox ətraflı söhbət olunub. Və maşallah bəy, mümkün olsa həm də elə bu başdan o qaynaqları da biz təqdim eləyək. Bizim seyircilərimiz yəni düşünməsin ki, elə yəni bu hansısa bir təfəkkür. Bəli, indiki söhbətimiz əsas da bir sıra sənədlərin üzündəndir ki, bu sənədlər o zaman o hadisələrin şahidlərinin dilindən yazılıbdır. Əsli sənəd ki, demək olar, dövlət nümayəndəsi idi orada Urmiyyədə, Mötəmədil Vizarənin kitabıdır, Urmiyyədər Məharibəyə Aləmsuz. O, Vizarət Xarici İranın tərəfindən Urmiyyədə xarici misionerlərlə və xarici konsullarla münasibətdə idi və gündəlik raportların yollayıbdı Vizarət Xariciyə. Onların bir bəxşi Vizarət Xaricədə indi qalır, bir bəxşini aradan aparıblar. Bir bəxşidə ki, kitab olubdur, o kitab müstənəddir və çox etibarlıdır. Əhməd Kəsrəvi tarixi 18 sali Azərbaycanda da bir ayrı sənədlərə işarə eləyir ki, Mötəmədil Vizarə yazmışmış. Vəli indi o sənədlər əldə deyillər. Nəhayətdə o ki, Mötəmədil Vizarənin nəvəsinin ixtiyarındaydı və kitab surətində İran dər müharibəyə aləmsuz müntəşir olubdur. Urmiyyədər müharibəyə aləmsuz. O indi müstənəddir və onun söz yoxdur onun məsələlərində. 2000-ci sənədçi çox mötəbərdir. Bu Ozay İran dər Cəngəvvəl ya tarixi Rizayə Beqələmə Ayı Məhəmməd Təmədün ki, o zaman Birinci Dünya Müharibə zamanında Həblül Mətin Ruznaməsinin nümayəndəsi idi Urmiyyədə. Orada kitab fırışısı var idi, çapxanası var idi. Eyni zamanda Həbdülmətin ruznaməsi ki, Kəlkətədə, o zaman İngilistanın əlində idi Hindistan, orada çap olurdu. Bu, o raportları ki, yollayıbdı Həbdülmətində çap olubla, sonradan kitab eləyibdi və bu kitab da ki, görürsünüz, o adamın zəhmətlərinin sənədlərindən hasil olubdur. Kitab Ozay İran Dərcəngə əvvəl ya tarixi Rizayə ki, o zaman əlbəttə Urmiyyə Rizayə deyirdilər, 1350-də çap olubdur və çox sənəddi və etibarlı bir kitabdır. Bu da tarixçi Urmiyyədir ki, Rəhmətullahi Tofiq yazıbdır. Rəhmətullahi Tofiq o zaman məsələ, Firqey Demokrati Şeyx Məhəmməd Xiyabanının fəal üzvlərindən idi Urmiyyədə. Bu adam özü bir ünvanın nümayəndə Firqey Demokrati Şeyx Məhəmməd Xiyabani
orada o xarici nümayəndələrlə müzakirə taparıbdı və məsailə siyasi bir adamıdır, məsaili çox diqqətlə görürdü və xatirələrin çox cami surətdə yaddaşd eləyibdi. Soyqurumdan sonra bu şəxs özü Rəhmətullah Tofiq 100 nəfər orada həm vətənlərimizdən, azərbaycanlılardan özünə kömək tutur. O ölüləri yığırla, o soyqurumun ölülərini yığırla və müxtəlif yerlərdə Urmiyyədə vəslah ümumi qəbirlərdə dəfn eləyirlər ki, o noxoşluqsa çox yayılmasın. Sonra da bu adam cəngi qutulandan sonra, orada aramış olandan sonra birinci dəfə ki, Şirin Xurşid Surx təsis oldu, indi Hilal Əhmər deyilir. Bu Urmiyyədə rəis Hilal Əhmər oldu. Yəni, o xatirəti yazanlar o məqtədə hamısı möhtərəm və siyasi və məsul adamlardılar. Heç biri nəğil yazmayıbdılar, hamısı gördüklərini yazıbdılar. Bir ayrı möhtəbərdə kitab vardı ki, təəssüflə ağır olduğuna mən özümünə gətirməmişəm. Onu da Ay Məhməd Dehqan yazıbdı ki, Üstəndar Azərbaycan oldu o. Sonradan. O zaman o kiçik bir uşağıdır soyqurum zamanında. Və nə cür bunun nənəsi bunu təndirdə gizlədir, sonra bunu o ambarda, o tələfin altında gizlədir ki, soyqurumda ölməsin, onları cüziyyatla tozih veribdir. Bu kitablar bizim söhbətimizin əsli qaynaqlarıdır və söhbətlərimiz hamısı istinad olur bunlara və yer gəldikcən də işarə eləyəcək. Ki, hamısı eyni şahiddir. Eyni şahiddir, hamısı yani, eyni şahiddir. Məsələn, Əhməd Kəsrəvinin yazdığı, dediyiniz kimi, Mötəbir Zariyə dayanır, görməyibdir özü. O görməyibdir. Amma bunlar hamısı şahiddir. Bunlar şahiddir. Amma İranın o zaman vəziyyəti, cəngi, birinci dünya müharibəsi başlayanda nə mənə idi? Bilirik ki, ingilislərlə ruslar 1907-də İranı öz aralarında bölmüşdülər. Bir qəraldat var idi İngilislə Rus arasında. Məşrutə inqilabından sonra ki, İran çox zəifləmişdi, hökumət aradan getmişdi və təzə hökumət də hənuz yerinə düşməmişdi. Onlar o fürsətdən istifadə edirlər və İranı öz aralarında bölürlər. Cənub qisməti, Naftxiz məntəqələr və həmçinin tamam İran körfəzinin ətrafı və Bəluçistan o tərəflər İngilistanın əlində olur. Şümal qismət, Xorasan, Azərbaycan, Tehran, bunlar hamısı rusların məntəqəsi olur. Ancaq bir məntəqəyi bir tərəf qoyurlar da, ki, İsfahandı, Kirmandı, onlar bünvan məntəqəyi bir tərəf edirlər, rəsmidir. Dünya müharibəsi başlayanda, O qəraldat cincislərlə rusların arasında var idi. Ona istinad eləyirlər, qoşunların gətirirlər İrana. Qoşunların gətirirlər İrana və Tehranda bir məclis var idi. O məclisə təklif eləyirlər ki, bu müqavilənamə ki olubdur rusunla ingilis arasında, siz də bunu qəbul eləyin. Yəni, Şümal İran rusların və Cənub İran ingilislərin təhdil himayəsi olsun. O məclis onu qəbul eləmir. Məclisi dağıdırlar, dövlət də əvəz olur, bir-iki dana nəxus vəzir o günlərdə elə həftədə bir əvəz olur. Ta ki, axırda nəxus vəzirlərdən biri, Müstəfi İlmə Malik, bir iddət öz tərəfdarlarının gedirlər, Kirmanşahda bir dövlət təşkil verirlər, dövləti təbiddər vaqa təşkil verirlər. Müdərris də onlarla bahəmimiş. Bu dövləti Wilhelm, Almanın, O zamanki imperatori, şahi təbrik göndərir. Çünki onlar rusların və ingilislərin zadını qəbul eləməmişdilər. Benoi gəlməsin. Benoi onları təbrik göndərməklə deyir ki, mən sizdən də himayət edərəm. Vəli o dövlət dəyirdi ki, eləyə bilə, məsailə yetişə və eləyə bilə, öz vəzifəsini əncam verir. Nəhayətdə, İranda hökumət olmur. Yəni, İranda dünya müharibəsi başlayanda o vaxt ki, Rus qoşunları və İngiliz qoşunları daxil olurlar İrana, İranda bir heç vəc dövlət yoxdur, hökumət yoxdur, məclis yoxdur, vəliyyət vardır,
Sonra Əhməd Şah dəstur verir ki, biz bir tərəf olaq. Cəngidə dəxalət eləməyək. Cəngidə dəxalət eləməməyi rəsmən İran mövzə tutur ki, biz heç tərəfini tutmuruq. Vəli heç kəs bu bir tərəfliğə qulaq asmır və İran əsasda təbdil olur bir meydan cəng dərvaqə Osmanlı ilə Rusların və İngilislərin arasında. Və bu cəngin əsli döyüşləri və əsli xərabı olan məsələləri yaratması ümumən Həmədanda olubdur, Azərbaycanda və Azərbaycanın müxtəlif qismətlərində, Urmiyyədə, Salmasda. Üç qoşunun bir-birinə yaxın. Hə da, bir-birlərinə yaxın. Neçə dəfə Təbriz Rusların vəsiləsi ilə işgal olubdur. Osmanlılar gəliblər, Ruslar çıxıblar. Dubarədən Ruslar gəliblər, Osmanlılar çıxıblar. Və təəssüflə, bu bəxşi tarixi İranı sistemi amuzişi İranda gizlədiblər. Yəni, siz kitab-ı dərsidə bu məsaili görmüsünüz. Ki, məsələn, cəng əvvəldə İranda hökumət nə mənə idi? Ancaq bir müxtəsər işarə edirlər ki, filan nirullar gəldilər İrana, filan vaxtada çıxdılar, getdilər. Və demirlər ki, burada nə hadisələr üz veribdir. Bu hadisələr ki, üz verirlər, İngilis qüvvələri, Rus qüvvələri gəlirlər Azərbaycanın qərbidə özlərinə bir böyük payqah yaradırlar ta oradan Osmanlının əleyhinə müharibəni idarə eləsinlər. Güney Azərbaycanda. Güney Azərbaycanda, Urmiyyədə əzad edilir. Əslində, bugünkü Azərbaycanın qərbidə. Azərbaycanın qərbidə də. Azərbaycanın qərbidə onlar dərbaqa mərkəzi əməliyyat yaradırlar ki, fəaliyyətləri oradan hidayət eləsinlər və Osmanlının əleyhinə. Ora gəlməkləri bunların əlbəttə bidonu zəminə dəyirdi. İllər boyu orada misyoner hayi məzhəbi yollamışdılar. Bu misyoner hayi məzhəbi xarici qüvvələrin ora gəlməyinə zəmin yaratmışdılar. Nəhayətdə orada ki, bir sıra erməni və asori var idi, onların içində bu misyoner hayi məzhəbi fəaliyyət eləmişdilər. O vəziyyətdə ki, 1914-də Rus qoşunu Urmiyyəyə daxil olanda ermənilər və asorlar peşvaza gedirlər, hətta şovqulu söyündüklərindən uşaqlarını atırmışlar o əskərlərin atlarının əyanın altına ki, xoş gəlibsiz və bu hesabından ki, bizi gəlibsiz siz müsəlman hökumətindən nəcat verəsiz. Özləri Hristiyan idilər, Məsihi idilər və deyirdilər ki, Ruslar gəliblər bizi müsəlman hökumətin isarətindən azad eləsinlər. Və nəhayətdə Ruslar da bunların o zatlarından istifadə edirlər, o əlaqələri ki, dərvaqə Rus hökumətinə var idi istifadə edirlər. Onları bir ünvanı bir vəsilə öz siyasətləri orada işlədirlər. Bu məsələnin müxtəlif mərhələlərdə ki, Ruslar nə cür istifadə edibdilər, cüziyyatla o kitablarda ki, işarə elədim, tozih verilibdir və təəssüflə ki, dedim kimi, indi məxsusən cavan nəsl bu məsələdən kamilən bixəbər qalıbdır və keçmişlərindən əsasən ittilası yoxdur. İndi ki, 100 il geçir o məsələdən, dünya birinci müharibənin 100 illiğin hər yerdə Benoi mərasim qoyurlar, onun dərslərin, onun təcrübələrin dubarədən bərrəsliq eləyirlər. Hətta bunu deyirlər ki, indi bu məntiqi xavərmiyanədə bu daişin tapılması filan behmanı bəxşən bir qisməti mərbut olur o qələs siyasətlərə ki, o birinci dünya müharibəsində İngilislər, fransalılar və ruslar bu məntiqədə qabağa aparıbdılar və nəhayətdə bir müşkül yaradıbdı o millətlərin içində ki, indi üzə gəlir, indi daiş kimi bir cəriyən orada tapılır. Yəni, bu, siz işarə elədiniz bu 100 il müddət ərzində İngilis qoşunları, Rus qoşunlarını, o yəni xarici qüvvələrin çox maraqlı, yəni bunlar birlikdə bərabər belə bir
fikirə gəldilər ki, bu müsəlmanları belə bir vəziyyətdə sağlasınlar? Yoxsa hər kəs öz mənafiyi uğrunda apardığı siyasətin nəticəsidir ki, bizim bölgə məntəqə bugün belə bir ağır bir dönəmdə hala dayanıb davam edir? Bu çox mühüm bir nöqtədir. Ondan ötürü ki, Birinci Dünya başlanmamışdan qabaq təqribən onlar ki, istəyirdilər müharibə eləsinlər, özlərini hazırlamışdılar. Birinci Dünyanın müharibəsi 1914-də başlayıbdı. 14-də Juan ayında başlayıbdı. O vaxt ki, Sarayova şəhərində bir Serb, o Otrişin vəliyyətin gülləliyir, öldürür və bu bahanə olur o müharibənin başlamasına. Amma Osmanlı qüvvələri Novambr ayında daxil olublar cəngə. Yəni, Osmanlı özü istəmirdi cəngə daxil olsun. Cəngə əvvəldə Almanla Osmanlı əsas bir tərəfdədilər, Rusiya, İngiliz və Fransa da bir tərəfdədilər əvvəldə. Əlbəttə, bunların xırda müttəhidləri də vardı balaca ölkələrdən. Vəli, əsas qüvvələr bulardılar. Osmanlı ilə Almandı, Fransa, Rusiya və İngiliz də birdilər. Osmanlı ilə Almana mehvər deyirlər, Rusiya, İngilistan və Fransiya müttəfiq deyirlər. Müttəfiqlər o zamandan ki, hiss eləmişdilər, İmperatori Osmanlı zəifləyibdi, Balkan onun əlindən gedibdi və hökuməti dalqalmış bir hökumətdi. Ruslar çox əlaqələri vardı ki, bu fürsətdən istifadə eləyələr, Dardanel ilə Bosforu əllərinə gətirələr, ta o arzuya həmişəci Ruslar ki, issi sulara, dəryalara, yolları olsun, həmişə öz əllərində olsun. Yəni, Rusiya bu babətdə o birisilərin hamısından artıq meyliydi ki, İmperatori Osmanı dağılsın və bu da qeydirdi dəqiqən o zamana ki, vaxtı İran Osman Rusiya ilə cəng eləyəndə o Türkmənçay məsələsində şikəst yedi və Osmanlı bir iş görə bilmədi. Ruslar gəldilər, müsəlman torpaqlarında bağa işqal elədilər və Osmanlı heç iş görənmədi. Ruslar bu nəticəyə yetişdilər ki, da İmperatori Osmanının ömrü azalıbdı, bunu aradan aparmaq olar. Nəhayətdə ona zəmin yaratdılar ki, başlasın orada təhrikata. O təhrikatı da Hizbidaşın aksiyonu yaratmaq anıdır ki, 1890-da bu partiyanı yaradırlar. Daşın aksiyonun əsas təşkilatı Tiflisdə müstəqərri olur. Oradan onlar əsləhə və xərabkar göndərirlər Osmaniyə ki, geçsinlər. Osmanının Anadolu qismətindəki bir seri ermənilər yaşayırdılar. Onların məntəqəsində Osmanlılarla əməliyyat əncam versinlər. Vəli, Osmanlının dərbağa poşt cibhəsində xərabkarlıq eləsinlər. Ruslar bu əncizə ilə gəlmişdilər meydana və yəqinən də mütməyin idilər ki, ermənilər bunların xidmətində olacaqdır. Çün 1877-ci ildə Ruslar bir yol Anatoliya həmlə eləyirlər, vəli eləyənmirlər yetişsinlər Zadar Dəryay Mediteraniya. Mütəvəccüh olurlar ki, Niruyə erməni ki, o məntəqədə vardı, çox müştaqdır ki, bunlardan istifadə eləsin, o məntəqədə besləb bir erməni dövləti yaratsın. Nəhayətdə Ruslar çox əlaqə nişan verirlər bu məsələdən istifadə eləməyə. 1877-də Ruslar Anadolu davasında bunu ələ gətirirlər ki, ermənilərin əli ilə orada bir iş görə bilərlər. Nəhayətdə Birinci Dünya müharibəsi də başlayanda onlar bilirdilər ki, Anadoluda və həmçinin Azərbaycanın qərbidə, Urmiyyədə bir sütunlu pəncimləri vardı. O sütunlu pəncimlə Rusdur ki, onların xidmətindədir və ermənilərdilər ki, Rus xidmətindədirlər və hər günə eləyə bilərlər onlardan istifadə eləsinlər. İran hökuməti dediğim kimi, orada tənha bir nümayəndəsi var idi. O nümayəndəndə heç qüdrəti yox idi əlində. Onlar konsullar ki, var idilər o məntəqədə, onlar təsmin tuturdular ki, nə eləyəcəklər. O nirular ki, Urmiyyədə müstəqər olublar və əmələn İran hökumətinin əslən hesaba qoymurlar.
ibarətdir. Bir misyoner hay məzhəbi, ki misyoner hay məzhəbi o vaxta sanki cəng başlanmamışdı, işləri vəsilə təbliğat dinidi və o nəsturları, nəsranıları katolik eləmək ya protestan eləmək, bəsla modern kristiyanizmə gətirmək üçün nəsturların dini qədimi, o Məsihiyanı şərq dini hesab olunurdu. Onları istəyirdilər bəsla indiki katolik kimin ya protestan ya ortodoks kimin onların içində təbliğat eləyirdilər. Eyni zamanda onları mədrəsə açmışdılar, ayrı uşaqların hamısının dərs öyrətmişdilər. Yəni o Məsihi uşaqları basavad eləmişdilər. O gün ki Birinci Dünya müharibəsi başlanır, bu misyoner hay məzhəbi təbdil olurlar əbzar siyasi və nizamiyə. Nümunəsi Dr. Şid ki konsul misyoner Amerikanın rəisi idi, orada xədəmat ancam verdi Urmiyədə. Amerika dövlətinin tərəfindən o zaman ki Amerika daxil cəngi olur, Amerikada sonra var idi cəng əvvəl oldu. O bir unvanı konsul Amerika təyin olunur. Yəni o əvvəl misyoner idi, sonra konsul. Elə bir malleydi gəlmişdi orada təbliğatı dinidən ötür. Vəli bilməzsin ki cəngi başlanır, o təbdil olur konsula və siyasi bir məsula zəd eləyir. Ondan sonra Ruslarınki o cür ki Nikitin konsul Rusudur orada. Sonra əlbəttə inqilabı bolşeviklər ki olur Rusiyada. Bu bolşeviklərlə müxalif olur. Ağ monşeviklərə qarışır. Monşeviklərə qarışmağına görə daha məsuliyyətindən qırağa qoyulur, gedir Fransaya. Fransada xatirətin yazıbdı ki, o zaman onun da kitabı cüzvə mötəbər sənədlərdəndir ki, biləxərə konsulların biri orada izhar nəzər eləyir məsailin üstündə. O deyir ki, Ali Cənab Serj ki, Rasputinin nümayəndəsi idi Urmiyyədə. Mütəxəd idi ki, gərəkdir ixtilaf beyni müsəlman və məsihi o qədr ola ki, bunlar eləyə bilmirlər ki, bir-biri ilə yaşasın. Yəni, bu gərək təşdid olsun bu ixtilaflar, erməni müsəlman burada bir yerdə yaşaya bilməsin. Bu bizim xeyrimizədir, onu da eləyə bilirik biz Rusun niruyi nizamisindən istifadə eləmənin, bunlar müsəlmanları buradan çıxadaq, hamısı bizimki olsun. Vəli, əgər bir sülhə açdı vəziyyətində olsa, biz rahan da eləyə bilmərik bunları çıxadaq. Ki, Nikitin özü çox intiqad eləyir, deyir ki, bu bir seri siyasi və nizami işlərə daxil olurdu, məni də vadar eləyirdi ki, onun işlərindən müdafiə eləyəm. Və şuarı da buyurdu ki, gərək müsəlmanla Məsih arasında bir dərə yaradaq ki, heç vaxt olmasın. Və Serjin söhbətidir. Ya Fransalıların orada bir bimaristanı səhrayısı vardı. Təhd ünvanı Ambulans Fransa. Ambulans Fransa zahirən gəlmişdi. Orada xədəmatı behdaşdı üçün. Ki cəmaata və orada yaşayan zatlara və həmçinin orada olan qoşunlara bimaristanı səhrayı yaratmışdı. Ənvai zatlar. Vəli əməldə o, məsələ, ərtəşi Fransanın vəsiləsinə idarə olunurdu. Gəlbəttə, indi də Pezişkani Bidonun mərz varisi həmin ambulansı Fransadilə da o cürüsü. Onda bu Bimaristanı Səhrayının tamam fərmandəhləri əməliyyatı nizamiyə baxırlar. O yerəcən ki, elə bu kitabların yazdığına görə mərakiz ilk onları icad eləmişdilər dərman qah ünvanında ya məsələn Mərizxana Bimaristan ünvanında. Orada fişək doldururdular, onları Məsih qüvvələr ki, müsəlləh eləmişdilər. Onlara kargah icad eləmişdilər ki, fişək doldururdular, mühümmət təhiyyə eləyirdilər və onları təchiz eləyirdilər. İngilislərin də hakəza belə bir nəxşlər var. İstəyirəm onu deyəm ki,
bu misyoner hay məzhəbi ki var idilər burada və 50 ildə cəng əvvəldən qabaqdan müstəqər olmuşdular. İngilislər də, fransalılar da, amerikalılar da, ruslar da 50 ildə fəaliyyət eləmişdilər. O günkü cəng əvvəl başlanır, hamısı təbdil olurlar öz məmləkətlərinin məmur nizamısına və bir ərtəşi kimi xidmət eləyirlər. Və sonralar ki, soyqurum yaranır Urmiyada, ərtəşi Məsihi düzəldirlər. Bu misyonerlərin də böyük nəxşləri vardı. O, maşallah, və çox maraqlı bir nöqtəyə toxundunuz. Hədəf burada müsəlman idi, yoxsa milliyyət? Məsələn, o soyqurum o bizim bölgədə baş verib, daha çox Batı Azərbaycanda. Yəni, bunların, o xarici qüvvələrin hədəfləri müsəlmanları, məsələn, erməniləri, asurləri, kürt, digər, məsələn, bəzi etnik qruplar ki var, onları qaldırırlar. Siz dediniz, sütun pəncum yaratmışdı. Müsəlman idi, yoxsa, məsələn, türklər? Bunu ayırt eləmək lazımdır. Çünki yaxşı sual, orada kürtlər var idi, ətrafda ən azı. Urmiyədə də az çox, yəni ətrafında var idi. O vaxt ki, Osmanlı Birinci Dünya müharibəsinə vaxtı olur. Çünki onlar Osmanlı mütəvəccüh olurlar ki, əslən cəngi başlayıblar ki, onları dağılsınlar. Qəbləzin ki, o imperatoriya Habsburgun əleyhinə olsun, bu imperatoriya Osmanlının əleyhinədir. Cəngə daxil olandan sonra imperator Osmanlı o zamanki dərvaşah, eyni zamanda xəlifə də hesab olunurdu. Fitva verib, fitvayı cihat veribdi. Fitvayı cihat veribdi və bir sıra müsəlmanlar bu cihadı qəbul eləyibdilər. Qəbul deləməsəydilər, ruslar, ingilislər və fransalılar tamam adamlar ki, müsəlman idilər, onları bir unvan Amil Osmanı mərzəd eləyirdilər. Deyirdilər, bunların xəlifəsi hökmü cihat veribdi, nəticə bunlar ona əməl eləyəcəklər. Bu, dildə də desəm, mən müxalifə Osmaniyəm, əməldə Osmanının zadıdır, müsəlmandır və onun siyasətlərini qabağa aparacaqdır. Bu siyasətləri ki, tökülə orada hədəfləri əsasən Osmanlı və türklər edilər. Vəli Azərbaycan qərbi də türk olduğuna və o fitvayı xəlifənin məbnasında onları da Bönvani Quvayi Osmani hesablayırdılar və təzikat onun üstündə idi. Əgər də soyqur məncam tapırı, əsasən beni o istəyirdilər intiqam alsınlar o şikəslərdən ki tapmışdılar. Məsələn, ermənilər iddia eləyirlər soyqurum olubdu. Onların ki, məsələn, deyirlər ki, 1915-də olubdu. Vəli Urmiyyədəki soyqurum 1918-də olubdu. Yəni, müharibənin axırında olubdu vəziyyətində. Bir növ intiqam almaq, bir növ müsəlmanlardan girovkeşlik eləməkdir. Məsələn ki, bu nifrəti də o misyonerhay məzhəbi yaratmışdılar. Bir önlükdəyə burada işarələnmək lazımdır. O da budur ki, ermənilər öz təbliğatlarında belə deyirlər ki, biz həm inqilabı məşrutiyyətdə millət İranın həmrəh olmuşuq, şirkət eləmişuq, həm də bir çox erməni qarışıbla Osmanlıda cümbüşü türk hayı cəvana və bəslə oranı modern eləməkda şirkət eləyibdilər. Müxtəlif mühəqqiqlərin nəzərindən budur ki, tamam məsihlər o məntəqədə əgər İranda, məsələn, Yaprum xan gəlibdir erməni dəstəsi ilə məşrutədə şirkət eləyibdir, ya əgər Osmanlıda bir iddia ermənilərdən türk hayı cəvanla həmrəh olublar. Hədəfləri bu dərdir ki, Osmanlıda yaşayan insanlar ya İranda yaşayan insanlar azad olsunlar, mütərəqqi olsunlar. Bəlkə özləri etiraf eləyirlər ki, siyasət bu idi ha. Ki, burada biz gələk qanundan dif eləyək və bərabər hüquqdan. Hamı insanlar bir-birindən bərabərdir, dini də baxmayaq ki, bu müsəlmandır, ermənidir ya ayrı dindədir. Və məqsədləri bu idi ki, vaxtı bir qanun yazılır, bir təsmin tutulur ki, hamı bir də onun məzhəbi, dini, dili filan behman qanun bərabərində müsavidirlər, erməni ilə müsəlman bərabər olacaqlar. Və çün
Ermənilər misyonerlərin tərəfindən hamısı basavad olublar. Böyükləri görürsən, həkimdilər, vəkildilər, filandılar, behmandılar. Cavanları da hamısı xarici dil bilirlər. Çünki misyonerlər xarici dil doları tərbiyyət ediblər. Nəhayətdə vaxtı bu məmləkətdə bərabər hüquqluq təsvib olur. Onlar tamam idarələrin başında onlar olacaqlar. Cəbəhə mümkündür gələcəkdə, məsələn, o məmləkəti idarə edən əsl adamlar da onlar olsun. Yəni, bu məqsədindən biri. İkincisi də bu idi ki, biz şirkət eləyək bu hərəkətlərdə, həng inqilab məşrutiyyətdə və həng inqilab Türkiyə cəvanda, ki, qoymayaq bu inqilablar ziddə erməni bir iş görsünlə. Əgər görsək ki, bir yerdə bu bir ermənilərin əleyhinə bir qədəm götürürlər, onun qabağını alaq. Nümunəsində İranda görürük ki, Yəprim xan İnqilab məşrutiyyətdən sonra olur dərvaqə vəziri Kişvər həməkarə mücahidin Təbriz ki, getmişdirlər Tehrana o Bağətabəkdə. Zorundan istəyir olaq xəlislah eləsinlər, orada Səttərxanı güllələyirlər, yaralanır, ölür orada və bəqiyyəsində. Silahlarını alırlar, bəzisində deyirlər, silahı pulun veririk başını toğlamaq üçün, bəzisində zorunun əlini alırlar, əmələn o adamlar ki, məşrutəni müvəffəqiyyətə yetirmişdilər, hamısını xəlislah eləyirlər və onlarda kim canı vardı, aradan geçsinlər, aradan apalırlar. Hər halda mənzul bunların şirkəti ya öz təbliğatlarında deyirlər, biz İnqilab məşrutiyyətdə nəxş oynamışıq ya onlarda, dəqiqən bu hədəfindən idi və indi də mühəqqiqlər umumən bunu qəbul edirlər ki, bunların uzun bir projələri var idi. Elə Ermənistanı düzətmək məsələsinin üstündə tamam bu şirkətləri tozih verirlər. Birinci, Ermənistanın birinci nəxus vəziri, ki, əvvəlinci bərnaməmizdə də onun haqqında danışdıq bir əcənə, Kaçaz Nuni, ki, o bir raport veribdi Daşnaksiyon Partiyasının konferansına Budapestdə. O kitab olubdu, indi Ermənistanda bu kitab qadağan deyil. Orada bəhs olur. Deyir ki, mən Rostomla bəhs elədim burada ki, biz İran inqilabında şirkət eləyək ya yox. Rostom Daşnaksiyonun yaradanın, əsli yaradanıdır, izad eləyir. O dedi, şirkət eləmiyək deyin yox. Yəni, deyirdi, əmələn təsmin tutmuşdu və təsmin tutulmuşdu. Zahirəndə ruslar da istəyirdilər ki, onlar olsunlar ta bunların bir vəsiləsi olsun inqilab məşrutiyyətdə ki, içində. Fəqət ruslar eşikdən müxalifət eləməsinlər ondan, onun içindən də eləyə bilsinlər bir iş görsünlər. Ya sonra tozih verir ki, biz orada rusların köməyi ilə Salmasın yaxınlığında ermənilərə bir qərargah, payqah dərvaqə yaratdıq və cəngin əvvəllərində ermənilərin əməliyyatı zimnin ki, Tiflisdən hidayət olunurdu. Biz də burada Salmasın yaxınlığında öz məqərrimizdən adam göndərirdik, quruq göndərirdik və gedirdilər Anadoluda Osmanlı qüvvələri ilə mübarizə eləyirdilər və əslə cəng eləyirdilər. Bu şəraitdə müttəfiq qüvvələr ki, İngilisdir, Fransadır və Rusdir, Azərbaycan qərbidə məsələləri budur ki, orada bir niru qalmasın ki, İmperatori, Osmani onların üstündə hesab eləyə bilər. Əhməz müsəlman olsun, ya Türk olsun, ya belə bir şey. Müntəq, bir məqtədə kütlərlə müttəhid olurlar, ruslar kütlərlə müttəhid olurlar, sonralar da ruslar İnqilabı Bolşevikdən sonra, oradan çəkiləndən sonra ingilislilər bunları himayət eləyirlər və beni o isay eləyirlər. Hətta onların vəsiləsi ilə kontrolü məntəqəni əllərində sallasınlar və Osmanlının qabağında orada onların pərakəndə o niruyu naminəzəmlərindən istifadə eləsinlər. Hədəf buydu ki, Osmanlının burada müdafiə olmasın bu məntəqədə. Maşallah bəy, gələcək proqramda əlbəttə bu verilişin o bir programlarında qətl Urmiyədə olan hadisələrdən danışılacaqsın. Amma Cavad bəyin sualına biz bir də qayıdaq. Burada görürük ki, yazılan siz məsələn 4 dənə qaynaq verdiniz, o qaynaqlardan əlavə o biri qaynaqlara da baxanda görürük ki, əməllən burada qırılanların demək olar hamısı ilə türkdür, azərbaycanlıdır. Urmiyə və ətrafında
mesela Şəqqaqilər Osmanlı ilə gəlirlər sonra danışacaq səhvət. Ermənilərdən sonra onlar bu dəfə qətlam edirlər. Nə tər olur ki, burada Kürt kəndi də olubdur ətraflarda. Az olub, çox az olub, amma olub. Amma onlardan bir nəfər öldürməyiblər. Ən azı bu kitablar yazmır o qədər. Əlbəttə Kürtləri haqqında... Yəni, mən o istəyirəm, bir istəyirəm. Şəraitdən ki, danışırsınız o zamanın şəraiti. Necə oldu ki, birdən-birə Kürtlər həm Osmanlının yanında, həm Rusun yanında və bunlar özlərini qoruya bildilər? Belə olur ki, vaxtı Novambr ayında Osmanlı daxili cəngi olur 1914-də və mütəvəccə olurlar ki, Rusiya hamıdan artıq istəyir imperatoriya Osmanlını dağılsın və məxsusən şərqi qismətin, Anatoli qismətin ayırsın Osmanlıdan. Nəhayətdə böyük bir tədarik görürlər Ruslara Osmanlı həmlə eləyir. Sarıqəmiş davasında Ruslar şədid şikəs yiyirlər Osmanlılardan və əqəbnişinliq eləyirlər. Əqəbnişinliq eləyirlər. Bu əqəbnişinliqda tamam o adamlar ki, Urmiyyədə uşaqların atmışdılar, Ruslar gələndə onların əyağının qabağına, onlarla himayət eləmişdilər. Canlarının qorxusundan Rus qoşunları ilə qaçırlar. Təbrizdən də Ruslar çıxırlar. Gedirlər Qafqaza bu hesabla ki, mümkündür Osmanlılar bu cür ki gəlirlər, gəlsinlər orada bizi mühasir eləsinlər və bizim rabitəmizi kəssinlər yuxarı ilə tələfat verək, oradan da çıxırlar. Bu əqəbnişinliqda, bu şikəstidən sonra onlar ki, qaçırdılar bunlarla, var yoxların tökürdülər, gedir. Kütlər. Hesabın ki, əşair edilər o məntəqədə və özdə çapqın işi ilə çox zatları var idi. Bu əqəbnişinliq eləyənlərə bir yürüşlər aparırlar, bir əməliyyat verirlər. Onların əlində olan qalmaqanlarını əlindən alırlar, bir sıranı öldürürlər. Və bu hesabla Osmanlı nirusuna çevrilirlər. Və hədəfləri özlərinin cibini doldurur. Ümumiyyətən özləri o yolda yaşamışdılar, o şivə ilə yaşamışdılar. Osmanlı nirusunu hesab olurlar. Və ruslar da sənədlərində işarə eləyirlər ki, məsələ əqəbnişinliq eləyəndə niruhay pərakəndə Kürt bedəstur Osmanlılar bunları təqib eləyibdilər, azad eləyibdilər. Vəli hər halda bu məqtədə Kürtlər, məxsusən Şəqqaqlar ki, Salmasta və Xoy tərəfində əməliyyat eləyirdilər. Onlar bönvani niruyə şəpi nizami Kürt dərxidməti Osmanlı, Osmanlıların xidmətində olublar. Ən azı Osmanlıların ən altısı kimi görünürdü. Görünürdülər. Amma əməldə elə idi? Əməldə sonradan çevrilir. Sonradan çevrilir. Ruslar vaxtı gedirlər, əqəbnişinliq eləyirlər, müttəfiqləri, ingilislər, fransalılar fişar gətirirlər ki, hələ cəngi təzə başlamış, siz necə buyursunuz, əqəbnişinliq elədiniz, filan elədiniz. Çernobozov, ki, fərmandəyə quvayı Qafqazıdır, dəstur verir ki, hər nəhvinəndir, gələk qeydəsiz bu məntəqəni ki, əldən veribsiz, dubarədən təsarrüf eləyəsiz. Janviyanın 14-də ruslar dubarədən gələ Təbrizi alırlar. Sonra May ayında Urmiyyə yetişirlər, niru göndərirlər, səvari nizamı Dragon deyirlər adına, bir Sibiridən atlı niru gətirmişdilər ki, çox xəşin və birəhm idi. Onlar o niruyu Dragon gəlir, məsələn, gedir Sulduza və Urmiyyə. Bəzi müşəxxəs kütləri ki, Mamış kütləri ümumiyyətən ki, onlar da bu Soyuqbulaq Mahabad ətrafında yaşamışdılar. Onları müqəssir tanıyırlar. Müqəssir tanıyırlar ki, Osmanlılarla həmrahlıq eləyiblər onlarla. Və onları o məntəqədə bir sırasının rusların əlində ölürlər. Yəni, Sulduzun ətrafında zatda, Soyuqbulaqda bir də üç növiyyədə Bir sıra Mamış kütlərindən ruslar öldürürlər. Vəli sonra o Niruyi Dragon gedir, gedir və ruslar gələndən sonra
O ermənilər ki, qaçmışdılar oradan, dubarədən gəlirlər Urmiyaya və bu dəfə müntaha iddiaları çox olur. Hər müsəlmanın evində bir yaxçı fəş var idi, bir yaxçı, məsələn, qazan var idi. Deyirlər, bu bizimki idi, biz gedəndən sonra bizim evlərimizdən qarət eləyibsiz. Və çün Rus qoşunu gəlmişdi ora və misyonerlər də yenə orada idilər. Bəsla bir vəziyyət var idi ki, müsəlmanlar tədafiə halətdə qərar tutmuşdular. Nəhayətdə başlayırlar müsəlman evlərin, bu cürsə çapbağa. Nə mənə də keçəndə, şəhət keçmişdə də bir şeyləri yox idi. Vəli soraq alırlar ki, filan məsələn müsəlmanın evində filan çelçıraq var, filan məsələn qiymətli əsas vardı, gedirdilər onları, malda var. Nə qədə malda var, var idi, onlar deyirlər bizimki idilər, siz qarət eləyibsiz, bizə abnişinliq eləyəndə. Yəni, Rus qoşunda kömək eləyir. Tanış olsun, seyircilərimiz yəni bir daha dəqiq olsun deyə bilsinlər. Demək, xristiyanlar qaçanda kürdlər onları qarət eləyirlər. Hə, yolda nə mənə ləvalda lərindən alırlar. Hə, xristiyanlar geri gəlendə, Türkləri, bizləri qarət Urmiyada yaşayanları, hə, siz eləyibsiniz o cürüsü və çoxlu o zamanda bunların dadına yetişən yoxdur. Çünki hökumət yoxdur, əmələn, İranda. İran hökuməti yoxdur. Nümayəndə də ki, var orada, heç kəs sözünə baxmır. O ancaq bir raportlar yazır, yolluyur Tehrana. Kəsindən orada yetişmir, posta yoxdur o zaman yolda azad eləmişdir. Əlbəttə, Ruslar o zaman gətirirlər qeydəndən sonra ora. Urmiya dəryaçəsində 5 dana böyük bəndər icad edirlər. Bəndər var idi əvvəldən, vəli onlar tosəyə verirlər bu bəndərləri. 2 dana gəmi salırlar, buxarı gəmi, motoru gəmi və bir neçə dana da bari gəmi, yaxçısını düzəldirlər, orada azad edirlər. Motoru gəmilərin birinin üstündə top nəsb edirlər ki, bu cəngi bir halət olsun. O bəndərlərdən ki, o məqtədən nizami istifadə olunur, əsas da şərabxanadır, gülmanxanadır, rəhmanludur, danaludur, bir də Heydərabaddır. Heydərabad Sulduzun tərəfindədir, zəd eləyir. Bu 5 dənə bəndər ki, o zaman hamısına topdar gəmi gedirdi ha, yəni məsələn, qoşun aparırdı da içində 300 nəfər, 500 nəfər əsgər olurdu. İndi təəssüflə o dərya quruyubdur. Orada maşınla gedir, cəmat piyada gedirlər orada bir-birlərində. Dəryanın vəziyyəti o cürüdür ki, o zaman Ruslar orada Niruy dəryayı icad edirlər və ticari qismətində bir dənə Erməniyə vaqüzər edirlər Buğdasiyan adında. Buğdasiyan bir ermənidir ki, onu bir ünvanı müqatəkar tuturlar, deyirlər, bu gəmiləri sənin ixtiyarında qoyuruq, sən bunlarla müsafir daşı, mali ticarə daşıcınan və bizə kirayəsini vericin, onlardan da zadını alıcınan, kirayəsini alıcınan vəziyyətində. Yəni, nə mənədə ki, tazə təhsisat icad olunurdu, məsuliyyətin verirdilər ermənilərə də. Elə nümunəsi, bəhrəbərdari bu bəndərlərdən, 5 dənə bəndər, hamısını tapışırmışdılar bu Buğdasiyana ki, o vəziyyətdə oradan bəhrəbərdarlıq eləsin istifadə. Vəli, Urmiyyədə məxsusən cəmaati qarət eləyəndən sonra dəstur verirlər ki, gərək evləri axtaraq xəli silah olsun, cəmaatdə silah olmasın. Çünki Ruslar qaçanda oradan bir sıra bəzi evlərdən tüfək çıxdı, tirəndazlıq elədilər, bunları bəzilə qovmaqda filan da. Bu silah eləm eləyirlər, zaman təyin eləyirlər ki, məsələn, filan tarixəcən, 48 saatəcən hər kəsin tüfəngi vardı, gətirsin, versin. Amarları var, bir kitablarda yazırlar ki, bir iki gündə buydu, 400 dənə tüfək verildi. Bunların da Rus komandanları qəbul eləmirlər. Deyirlər azdır, bəli. Deyirlər, deyirlər, bu köhnə tüfəklərdir, bunlardan biz istəmirik. O modern tüfəklərdən ki, indi Rus ərtəşi ya Osmanlı ərtəşi istifadə edir və sizdə var, onlardan zədə. Deyirlər, yox, deyib, dubarədən başlayırlar evlər axtarmağa, silah tapmaq üçün. Və tamamı bu kitablarda şahiddirlər ki,
silah aktarmak əvəzinə evlərdə nə mənə qızıl, cəvahir, gümüş qab, qiymətli fəş, qiymətli zat var idi. Götürürlər. Bu hesabla ki, bu da elinməlilərinki idi, qaçanda siz qəsb eləyibsiniz, saxlayıbsınız, zəl eləyibsiniz. Yəni, o xəli silah məsələsi də bir vəsilə olur. Dubarə bunlar bir istilah, evləri çapmaq üçün. Zatlarda hətta bu itilayiyələrin birində vardı ki, deyir ki, çapqın icazəsiz olsa cürmü var. Yəni icazə ilə işgali yoxdur. Məsələn, hər kəs bidun icazə qarət üçün filan işi görmüş olsa, talan üçün. Dəqiq talan yazır. Həm də talan üçün o tənbih olunacaq. Vəli icazəsi ilə məsələsi yoxdur. Bu şəraiti ki, yaratmışdılar, əlbəttə bu ruslar qeydəndən sonra işlərin çox qeym tuturlar da ki, o qeym tutmağın mənası buydu ki, orada hər kəs eləyə bilərdi bunlarla müqabil eləsin, müxalifət eləsin, onu benovi tuturlar ya oradan təbid eləyirlər ya bir şərait qoyurlar ki, əgər ölməyibdi, qaçsın özü vəziyyətində. O adamlardan biri Cəmşid xan Məclis Səltənəyi Əfşardır. Cəmşid xan Məclis Səltənəyi Əfşar məşrutə dövrəsində Urmiyyədə böyük o məşrutəçilərdən hesab olunurdu və millətin içində də mötəbər bir şəxsiyyəti var idi. Ruslar zada qeydəndən sonra, Urmiyyə dubarədən gələndən sonra bu, onlarla müxalifə olduğuna görə Urmiyyədən çıxır, gedir bir müddət İstanbulda yaşayır. İstanbulda qalandan sonra gedir, gəlir bu Miyandab tərəfində kətlərdə sükunət eləyir və münasib fürsət birində niru yığır, bir 60 nəfər zat özünə tərəfdar yığır ki, münasib fürsətdə bu ermənilərin və rusların və onları himayət edənlərin qabağını alsın, onlardan intiqam alsın ki, ermənilər Urmiyyədən çıxıb Sayınqala tərəfinə gedəndə o Məclis Səltəni Əfşari Urmi ilə də bir dərgirlik tapıblar və təəssüflə o adam ki, dubarədən qeydir Urmiyyə və Urmiyyədə onun evi bino məşrutəçi evi hesab olunurdu və Urmiyyəlilərin müdafiə bir niruydu və zimnən onun həyatında o soyqurumdan çoxlu adamlar qoyulamışdılar. Onun indi evin dövlət istəyir dağılsın. Cümhur İslam istəyir onu kamilən təxrib eləsin yerində, sassın ayrı bir bina tiksinlər onun üstündə. Bir halda ki, bu o zamanın tarixinin böyük zatlarındandır. Şahidlərindən və əslən mübarizlərindəndir və o millətin, Urmi millətinin müdafiə hesabı olunur və oranı saxlamaq o millətin milli hüviyyətindən müdafiə eləməkdir ki, gərəkdə o məsələyə çox təvəccüh olunsun. Maşallah bəy, o şəraitə bir də qayıdaqda mümkün olsa, olar mı Cavad bəy? Mən icazə versiniz bu konu ilə bağlı bir dənə də. Bu Batı Azərbaycandakı, yəni bu ermənilərin bu soyğunçuluqdan əlavə başqa, onların bir Batı Azərbaycanın parçalanma, yəni bir planları da olub ki, o ki, Rus qoşunları və digər xarici qoşunlar ki, onlara müraciət ediblər ki, yəni siz söz verin ki, o bayaq söhbətin əvvəlində dediniz, Böyük Ermənistan yəni yaratmaq üçün o plan kimin tərəfindən idi və o plan necə oldu, həyata keçirilə bilmədi, yəni onların istədiyi kimi o plan getmədi. Bu da o bizim tariximizin o səfələrindəndir ki, İran hökuməti onun üstünü örtüb, gizlədibdir. Rıza Şah 1309-da, yəni 1930-da gəldi, əfv umumi elədi, ermənilər və asorlar ki, o soyqurumda iştirak eləmişdilər, sonra məcbur olmuşdular, qarşısında ingilislərə qarışsınlar, ya ayrı yerlərdə gizlənsinlər. Onlardan dedi ki, dahi geçmişlərə güzəşt, qeydin yerlərizdə zədə eləyin və onda da əslən qədağan elədilər ki, bu məsələdən danışılsın. Nəhayətdə bu əfv umumi. Yəni, üzr istəyirəm, maşallah bəy.
Ermənilər və Asurlar, özəlliklə ermənilər ki, o 6 ayın içində qətlam eləmişdilər Azərbaycanlıları və Osmanlı ordusu gələndə bunlar qaçmağa məcbur olmuşdular. Sonra Rəza Şah dedi ki, siz qayıdın və sizin bu qətlamlarınıza, bu qədər adam öldürübsün, cinayətlərinizə də biz güzəşdə gedirik, baxmayacağıq və bu cinayətlər ümumiyyətlə danışılmasın. Həndə, əslasən, vaxtı Rəza Şah əfv-i ümumi eləmələdi, indi ümumiyyədə çox adam müxalif idi. Ermənilərin qayıtması. Ermənilərin qayıtması ilə. Çünki onun qayıtması be mənayı bu görürdülər ki, bunlar yenə misionerlər gələcəklər, yenə ingilisni, Rusiya, yenə rusni, Rusiya, yenə fransani, Rusiya bunları təhrik eləyəcəklər və istəmirdilər. Vəli Rıza Şah özü üçün biləxərə bir yerdən hidayət olunurdu və onlar istəyirdilər, ruslar, ingilislər xüsusən istəmirdilər orada ittifaq düşən cinayətlərin üstü açılsın. İsrarları vardılar ki, bu əfv-umumi verilsin. Əfv-umumi 1309-da ya 1930-da Rıza Şah əfv-umumi verir ermənilərlə nasorlara ki, təqib olmayacaqsınız, qeydin yerlərinizə və Urmiyanın ətrafında yaşayan ermənilər o zaman qeydiblər. Üçün cəngin axırında məcbur olmuşdular hamısı oradan qaçsınlar. Üçün Osmanlı qüvvəsi ehtimalı vardı gəlsin Urmiyaya. Bu mövzunu ki, Cavad bəy, siz mətrəh eləyirsiniz. Bu, o zamanın ən mühüm nöqtələrindəndir və bizim bugünkü söhbətimizin cohəri də bu məsələnin üstündədir. Bu tərtibindən ki, bu bir tanınmış metoddur, tarix boyu belə idi. Hər imperatorunu dağıtmağa ən müəssir qüvvə o imperatorun içində yazan millətləri imperatorluğun əleyhinə bəsic eləməkdir. Yəni, nasionalizmi qovmunu ya etniki imperatorluğun əleyhinə gücləndirməkdir. Ruslar, ingilislər və fransallar bunu çox yaxşı bilirdilər. Müxtəlif yerlərdə, müstəmiratlarında da bu işdən istifadə eləmişdilər. Nəhayətdən gəlirlər cəng başlanında həm Asorlara, həm kütlərə və həm ermənilərə vədə verirlər ki, siz bizlə həmkarlıq eləyin, Osmanlı qüvvələrinin əleyhinə qalxın, Osmanlı dağılandan sonra müharibənin axırında biz sizə müstəqillik verəcəyik, müstəqill eləyəcəyik. Bu müstəqillik müşkül oradan yaranır ki, bir məntəqəni kibarət edir Anadolunun haqqarı qisməti, şərqi qisməti, Şumalı Əraq, dərvaqə Kürdistan hesab olunur, Kürdistan Əraq, o məntəqə və Azərbaycanı qərbi. Burani, bu məntəqəni üç millətə vədəsini vermişdilər. Bir malı üç adama satıblar. Hə də, bir malı üç adama satmışdılar. Sənəd vardır, rəsmi sənəddir. İngilislilər və ruslar Asurlara deyirlər, marşimonla qəraldat bağlayırlar ki, siz Osmanlı qüvvəsinin əleyhinə müsəlləh olun, biz sizə silah verək, bizlə həmrah olun, Osmanlı ilə müharibə eləyin. Biz sizi müharibə qutulandan sonra burada o tarixi bir hökuməti Aşur var idi. Evet. Siz Asurlar, siz Aşur hökumətinin bəqayasısınız. Biz o yerlər ki, Aşur hökuməti var idi, sizinkidir, verəcəyik sizə, müstəqill eləyəcəyik. O tərəfdən ermənilərə, ermənilərin kitab vardı ki, müfəssəl qabaqcan biraz ona işarə elədik ki, nə danışacaq söhbətlərimizin əsasında. Orada sənədlər vardı ki, ermənilərin nümayəndələri ruslarla, fransallarla, ingilislərlə müfəssəl danışıq aparıblar və onlar bunlara vədə veriblər ki, biz sizə iki dəryanın arasında dövlət yaradacaq. İki dərya ibarətdir, Qara dənizindən Mediteranə. Yəni, bu dövlətin bir başı Batumu olacaq ki, indi Gürcüstandır. Bir tərəfi də Adena olacaqdır ki... Antalya Adena, Mersin bəyələ. Həndə. Adena, o İskəndərin o məntəqə olacaqdır ki, Dəryay Mediteraniyə vəslidir. Bu vədəni də ermənilərə vermişdilər ki, sənədləri kamilən mövcuddur. İndi də Vizarət Xarici Fransanın və Vizarət Difai Fransanın əsnadı qabili dəstirəsidir, müntəşir də olubdur vəziyyətində.
O tərəfdən də əvvəldə ruslar o zaman ki qeydirlər, görürlər ki burada bu zatların o nirulardan ki bir bəxşi Osmanlının əleyhinə əməl eləmişdi. Hazırdılar onları işləsinlər da, şəkkaklar hazırdılar, onlarının həmkarlıq eləsinlər. İsmail Ağaya, Simitkoya vədə verirlər ki, sən bizlə həmkarlıq eləcənən, biz kütləri müstəqil eləməkdə kömək eləyəcəyik da. Əlbəttə bu tarihdə 1920-də konferansı Sevri'də Fransa'da təsvib olundu və nümayəndəyi İmperatori Osmani bunu qəbul elədi ki, İmperatori Osmani şikəs yibdi və kütlərə və ermənilərə Osmanının şərqində cəhd dövlət yaransın. Amma Ərtəşi Osmani qəbul eləmədi bunu, Atatürkçül qəbul eləmədilər. Yəni, bayın ki, dövlət təslim olmuşdu, şikəs yemişdi Osmani, vəli Ərtəş, Bəqaya Ərtəşi Osmani qəbul eləmədilər. Müharibəni idamə verdilər ki, Böyük Çanakkala davası qabağa gəldi, bu dəfə İngiliz şikəs yedi. Çerçil Atatürkçüdən şikəs yedi Çanakkala davasında. Onlar əlbəttə İngilizdən deyirlər, Gallipoli, ya Gülüboludur da, Gallipoli davasında. Onun da bu illəri Türkiyədə 24 avrildə Çanakkala şəhidlərinin 100 illiğində mərasim tuturlar və Prins Charles, Vəliyyət İngilistan, Nəxus Vəziri Üstərəliya və Nəxus Vəziri Zülandın o da ki, Anzakların məsulları idilə o zaman, o qüvvələr ki, Ərtəş İngilisin adı ilə türlərlə savaşırdılar. Onların xatirəsini saxlamaq üçün gəlib iştirak eləyəcəklər Türkiyədə. Bu Çanakkala davasından sonra ki, İngilis dərvaqə şikəs yeri, Benoi o bərnamə ki, vədə verilmişdi ermənilərə və kütlərə dövlət yaransın, o da müntəfə olur. Ondan ötürü də həm kütlər, həm ermənilər başlayırlar bunu ki, bizə xiyanət oldu. Bizdən sui-istifadə elədilər, müharibənin axırında heç sət vermədilər bizə vəziyyətində. Yəni, o tamam bərnamələr ki, orada gedirdi qabağa, dərvaqa əgər Çanakkala davasında Osmanlı qüvvələri müvəffəq olmasaydılar, əsasən coğrafiyayı məntəqə kamilən dayacaqdı bir-birinə. Və xüsusən Azərbaycanın qərbi orada o Qurban bayı kimi bölünəcəkdi. Yəqin üç yerə bölərdilər də. İndi nə cür elə? Əlbəttə, onu tozif verəcək kütlərin məsələsində, rabitəsində ki, və hər hal, məsələ bu cür şikəstinə müvacaq olur ki, Osmanlılarla bu məsələ, erməni, kürt məsələsi bu şəkildə həll olur. Vəli Asurların ki, nə cür olur? Asurlar himayəti İngilisinə, onların sərkərdi nizaması, eyni zamanda sərkərdi siyasıları idi. Benyamin Marşimon. Benyamin Marşimon maceracı bir adamıdır və vədə də vermişdilər. Həm gedib Grand Duke'la Tiflisdə mülaqat eləmişdi ki, Grand Duke fərmandə əsli qoşunu Rusiyaya orada hesab olunurdu. Həm də İngilislərlə təvafuq eləmişdi ki, burada hökuməti aşur düzəlsin. Onun ötürü də Urmiyyədə bir təşkilat yaradırlar, adın qoyurlar, Şurayı Mərkəzi İttihadı Aşur və Kəldani. Şurayı Mərkəzi İttihadı Aşur Kəldanını yaradırlar və buna bir dana məramnamə yazıblar və dövlət Aşurun projəsini orada mətrəh eləyiblər. Qəralıdır ki, onlar qabaqçan kütlərlə Marşimon mükatibələri ki, var idi Simit qoyunan İsmail Ağa ilə ki, bunlar bahəm təvafuqda ermənilərlə asorlar bahəm işləsinlər. Vəli o qəraldadır ki, yazırlar asorlar və o məramnamə ki, yazırlar, orada kütlərə heç sat yer verməyibdilər. Nəhayətdə qəral qoyurlar ki, Marşimon İsmail Ağa ilə gəlsin mülaqat eləsin, bu məsələ həll eləsin. Amma İsmail Ağa tərh dövmüşdü ki, Marşimonu öldürsün, ta o bərnamə əməli olmasın. Köhnə şəhər ki,
Salmasın yanındadır. Orada qəral qoyurlar, maşimon, öz atlıları ilə, mühafizləri ilə, 60 nəfər, 60 nəfər mühafiz müsəlləh ilə gəlir ora, zadla görüşür, Simitko ilə görüşür və Simitko da adamların orada damların üstündə qabaqçadan qoymuşdu. Demişdi, mənim güllərimin səsi gələndə siz də əməliyyatı başlayın. Maşimon ki, söhbət edir və nəticəyə yetişmirlər, çıxıb o evdən gedəndə İsmail Şəkkac qapını, pəncərəni açır, bir güllə şillik eləyir. Ki, o indi maşimon duruşadan düşür və tamam o kütlər ki, damların üstündə yatmışdılar, maşimonun mühafizlərini gülləliyirlər və orada ölü biri qaçır təriban onlardan ki, xəbər aparır, Urmiyyə yetişir və dalısı can, soyqurum olunur vəziyyətində. Maşimonun ölməsi əmələn o bərnamə ki, var idi Asurların ki, onu müntəfə edir. Və Asurların ki, cəmiyyəti məhdududur, azıdır, özdə çoxu da haqqarıdan gəlmişdilər, bu tərəfdə elə bir imkanları yoxudur, eləyə bilmirlər də ondan sonra. Özlərinə təşkilat yaransınlar, bundan sonra həmişə ermənilərə qarışıqdılar. Urmiyyədə də onlara cilolara deyirlər, cilo erməni, erməni gözü ilə baxırlar. Çünki Hristiyanıdırlar və bir çoxu da sonra katolik olmuşdular ya ortodoksa qarışmışdılar. Bu üç bərnamə, üç dana totəki var idi o məntəqədə. Xoşbəxtana vəsəla xunsa oldu və İndiki vəziyyətdə Azərbaycan hifz olundu. Bunun bəzi qismətlərinin mordində yenə müfəssəl danışmalıyıq. Yəni, belə bir nəticə almaq olar ki, Atatürkün çox böyük xidməti olub. Atatürk əsasən bu məntəqənin nəcat verməkdə bir tarixi nəxş oynayıbdır və doğrudan o kişi tarixdə əsər ki, qoyubdur. Nəsillər keçdikcə onun etibarı çoxalacaqdır. Deyirəm, bizim özümüz, məsələn, İranda bir hökumət İran bir vəziyyət ziddi Türkiyə yaradıb ki, Türkiyəni həmişə təhqir elərlər vəziyyətində. Vəli, xud Rıza Şah ki, istəyirdi İranda iqdamat eləsin, bir seri islahat eləsin, gedir Atatürk'ünlə görüşür ki, Navarada qalıb da, filmi də vardı orada. Atatürk Rıza Şaha iki nəsiyyət eləyibdir. Mütəəssifanə Rıza Şaha heç birini eləyənmədi. Birincisi budur ki, deyir, sən istəyirsən İranda islahat eləyəsən, gərəkdir ki, mallaları kontrol eləyəsən. Çünki bunlar hər cür islahatına müxalifdirlər. Vəli Rıza Şah əmələn eləyənmədi ki, heç gəldi, hayrinin əliyindən Hozi Elmiyyə qumu təsis elədi, əmələn ruhaniyyəti mütşəkkil elədi. İkimincisi deyir, istəyirsən, fəsadla mübarizə eləyəsən, ruznamələri azad eləcəksən. Yəni, əgər ruznamə azad olsa, fəsad az olar. Onun ötürü ki, ruznamələr millətin gözüdür, qulağıdır filan, ifşa elərlər, qoymazlar, fasidi rüsva elərlər. Nəhayətdə görürük ki, nə Rıza Şah, nə oğlu və nə Cümhuri İslami heç biri bu vəsiyyətə əməl eləmədilər, yəni mətbuat azad eləmədilər. Fəsad indi ki, o zaman ki, həddən yuxarı idi, indi də əslən məmləkətin başından asıbdır, aşıb bu fəsad. Vəli o dövrədə Atatürkün işləri bir cür olubdur ki, Çerçil kimin adam Atatürkün adı gələndə dal otururdu da. Çünki əmələn ondan şikəs yemişdi, çünki Çerçil Fərmanda Niruyi Dəryayı İngilisidir o zaman və cəng Çanakqalada dəstur əməliyyatı Çerçil verir. Və şikəsli də bahis olur ki, hüdudə 10 il əmələn siyasətdən qoysunda qırağa Çerçili. Maşallah bəy, o şəraitə bir də qaydaq. Yəni, yəni burada deməli bir Urmiyyədə olan o qətlamdan ki, söhbət eləyəcəyik gələn proqramda. Ona nələr bahis oldu, hansı şəraitlər, hansı səbəblər hazırlandı ki, bu böyüklükdə qətlam olundu və onun haqqında danışılmadı. Yəni, məsələ budur. İndi siz dediniz ki, Ruslar və İngilislər və Fransalılar bunların yəni, həm Kürdə, həm Asuriyə, həm Erməniyə eyni torpaqda dövlət qurmağı
vədəsi vermişdi. Ən azı ermənilərə biraz daha çox, ama Kürdə və Suriyaya eyni yer vermişdi. Ermənilərə də həmin yer, həm də ermənilərə vermişdi. Ermənilərə çox vermişdi. Bu arada Möhtəmin Ülvizarənin yazdığından bəzən kinayə kimi, gilayə kimi bir növ İranın dövlətindən bu narahat olduğunu yazır. Bu bilir və Möhtəmin Ülvizarənin reportlarından bəlli olur ki, onun da xəbəri var belə bir proqramla. Ən azı qeyri-müstəqimdə olsa. İranın dövləti aya bu xəbəri, bu məsələni bilirdi və bilirdisə nə iş gördü. Osmanlıların bu işdən xəbəri var deyə yox, onlar nə iş gördülər? Osmanlılar o zamanca əsasən özləri varid olurlar cəncə. Mütəvəccüh olurlar ki, bu əqəlliyyətlər ki, Osmanlılarda yaşayırlar, hamısı təhrik olublar. Tərk olanlar da o məmləkətlərdirlər ki, hədəfləri imperatorunu dağıtmaqdır. Buna işarə eləmək lazımdır ki, Montesquieu Fransanın ən böyük bir istilah hüquq yazanı öz zatlarında, yazılarında İmperatori Osmanını bir ideal dövlət kimin əqəlliyyətai məzhəbiyyə mərifçilik eləyir. Deyir, təhcə bir dövlətdir ki, orada hər kəsin hər dini olsa, eləyə bilər yaşasın, məsələsi olmasın. Və istinad da budur ki, əslən ermənilərdən, yahudulardan orada vəzir var, vəkil var, filan var, imperatori Osmanlı. Və dil məsələsində bu, dil, parantez içində deyək ki, Noam Chomsky ilə bizim televizyon açılanda əvvəl bir müsahibimiz olmuşdu. Noam Chomsky dedi ki, maraqlıdır ki, dil məsələsində bütün imperatorların içində, tarix boyu bütün imperatorların içində ancaq Osmanlılar bütün xalqların dilini azad edir. Öz dillərində icazə veriblər ki, azad eləsinlər. Bu vəziyyət ki, Osmanlıda vardı, onlar mütəvəccüh olurlar ki, bu bərnaməni qoyublar, vəli dərhər hal müharibə idi, o eləcənc imkanları var idi, istəyirdilər, elə ingilisləri, fransalləri ya rusları dalı otursunlar. Burada bir hadisə yüz verir, o hadisə Osmanlıların və demək olar ki, Osmanlıların yox, ümumiyyətən Atatürk'ün və o Ərtəş Osmanlı xeyrinə qutulur. O da İnqilab Rusiyyədir. Rusiya bu məntəqədə yoxun olduğuna görə hamıdan çox niru gətirmişdi. Ermənilər də əsasən oradan hidayət olunurdular. Orada dayanırdılar. Dayanırdılar, Puşti Cifə də oradaydı. Puşti Cifə də oradaydı, onun ötürü ki, İrəvanda filan da, Behmanda hesabı özlərinə əyək yeri düzəltmişdilər. Vaxtı inqilab olur, Ərtəş Rusiya ki, zatda var idi, Urmiyada var idi, iki dəst olur. Bir dəstəsi Şurahayı İnqilabi Sərbazanı yaradırlar, Bolşeviklərdən müdafiə eləyirlər. Bir dəstəsi qədimki mövqeydə qalırlar və Bolşeviklərə zədə eləyirlər. Yəni, Bolşeviklərlə müxalifət eləyirlər. Hizb-i Daşnaksütyon ki, erməniləri hidayət eləyirdi, o Bolşeviklərlə müxalif mövqeydə durur. Və çün Məsihlərin əsasən hidayəti burada ermənilərin vəsiləsi ilə idi. Ruslar, Rusayı sifit dərvaqədər, Rusayı ki, Monşevik hesabı olunurdular. Onlar dəstur verirlər ki, orada Məsihlərdən müdafiə eləmək üçün Ərtəş-i Məsihi təşkil tapsın və bu Ərtəş-i Məsihi gərək Osmanlı qüvvəsində Pişrovluğunun qabağını alsın. Vəziyyətində. O bəxş az Ərtəş-i Rusiyyə ki, Bolşevik olmuşdular, istəyirdilər qeyisinlə öz ölkələrinə, o fərmandəhlərin raportları var da, raport yazıblar ki, əyə bunları ehzar eləməsəz, xudbəxud gedəcəklər. Hamı istəyir qeyisin məmləkətində, qeyisin inqilab olub orada, qeyisin orada şirkət eləsin və ailəsinin yanında olsun və istəmir dahi bir dövlət ki, dağılıb da ondan ötürü cəng eləsin. Bunlar oradan gedəndə çoxlu əsləhət və mühümmat qalır. Urmiyyədə, Danalıda və Şərəbxanada. Bunları hədəf buydu ki, bu ermənilər alsınlar əllərini. Xoşbəxtanə Şərəbxanadakıları Şeyx Məhəmməd Xiyabanının
adamları eləyə bilirlər. O məntəqənin beslah mühimmatın əllərinə keçilsinlər və oradan sonra hətta rusların, ermənilərin əleyhinə o silahlardan istifadə edirlər. Bir baxışını da müntəqil eləyirlər Təbrizə. O cür olur. Vəli Urmiyyədəki düşür ermənilərin əlinə. Döktür Şid, ki dediğim kimi qabaqçadan misioneri Amerikalıların rəisidir və sonra olmuşdu konsuli Amerika. O bu sərbazlardan ki gedirdilər, silahlarını alır pulla. Deyirsən ki gedirsən boşu getməyəcəksən. Hətta onlar bəzisi hazır olurlar nizami libaslarında, potunlarını da satsınlar. Və top, güllə nə qədər var idi qalmışdı, döktürüşüdü onları. Hərracı alır. Həm də əmələn bir qol mər. Fəqət onların müsafirət xərci olsun ki, evlərini yetişəmsin, alır. Alır, bundan bir ərteşi məsihi düzəldir orada. Ki, bu ərteşi məsihi Nikitinin yazdığına görə 9000 nəfərdir. 9000 nəfər niru-i müsəlləhi vardı. 6 dana qurdanı piyadəsi vardı. Bir qurdanı səvarı nizamı vardı. Bir qurdanı topxanəsi vardı. Bir də vahidi bisim telgrafı vardı vəziyyətində. Bu niru məntəqəni qarət eləməkda, qətlam eləməkda və dərvaqə kətləri viran eləməkda ümumdə nəxş oynayıbdır. Ay, dehqan ki, işarə elədim o zaman cavan bir uşağıdır, vəli sonra üstəndarı Azərbaycan oldu. O məsələni bir ayrı mövzularından qəşək tozih verir və bir şairdən ad gətirir. Onun şeirlərin yazırı. Şairin ismi müstəri Məxfi Əfşardır. Və zahirən o kitab da onun nəvələrinin əlində qalır. O hadisələri, o soyqırımı, Urmiyyənin, o günün vəziyyətlərin şeirlə yazıbdır. Məxfi Əfşar yazır ki, kafəri pürzəkid, döktürşid, Çizə şeytan fuzuntər əst beşid, tupha ra zə rusiyan bəxərid, kərd bunyad fitnə ra təşdid. Gird avurd hərçə bud tufənc, ba hezaran hezar cəbə fəşənc. Ərməni ha silahdar şudənd, həməci qorcə hay har şudənd. Yəni, bir o silahları alır, bu erməniləri, məsihləri müsəlləh eləyir. Bunlar ki, daha Rus qoşunu gedəndən sonra münəzzəm bir ərtəşə təbdil olublar. Heç da daha heç bəndəlik eləmirlər daha, heç Allaha bəndəlik eləmirlər və istəyirlər mütləq hökumət eləsinlər. Və bu dövrədə, bu ərtəşə məsihi, o zülmü ki, Urmiyyə əhlinə və Urmiyyə mahalında olan cəmaata eləyibdir. Tarixdə nümunəsi yoxdur. Müxtəlif zatlarda elə Möhtəməd el-Vizəridə yazır, Nikitin də yazır. Urmiyyə ətrafı ilə bahəm müharibə başlananda 300 min cəmiyyəti var idi. Müharibə qutulanda 50 min cəmiyyət var orada. Yəni 250 min nəfər aradan gedibdir. Və calibdir ki, heç kəs də qoymurdular oradan çıxsın. Giroqan kimi saxlamışdılar, cəmaat gedirlər, müraciə eləyirdilər ki, bizə icazə verin, çıxaq, gedək bir ayrı yerdə yaşan, dili yox. Qalın burada, hətta onlardan təhvid alırlar ki, əgər dövlət İran bir gün bizə həml elədi, siz gərək mani olasınız. Yəni, o müsəlmanlar orada giroqan saxlamışdılar. Sipər. Sipər da. 300 kət var idi müsəlman kəndi, 100 dana da kət var idi ki, deyirlər o 100 kət. Ermənin işinə də filan idi, vəhmar idi. Maşallah bəy, dövlət İran dediniz, yaxşı dediniz. O belə bir vəziyyətə haradaydı? Yox idi. Mən onu soruşdum. Bunlar... Yox idi. Onda ki, deyirdilər bunlar zədər, deyirdilər, fikir eləyirdilər ki, cəngin axırıdır. Cinə Tehranda bir dövlət İran yaranacaqdı. Əgər uzad eləsə, bizə həml eləsə, gərək Urmiyyədəkilər qoymasınlar da. Qəraldatda vardı kitabda ki, əgər dövlət İran istədi bizə tərəf bir hücum gətirsin, siz gəh qoymayasın. Hər hal dövlət İran yoxdur. Vəli cəng qutulandan sonra, məxsusən İngilabı Bolşevik Rusiyadan cam tapandan sonra, tamamı qəraldatları ki, Rusiya ilə
İran arasında var idi, o ləğv olunur. O ləğv olması İran hökumətinin xeyrinə qutulur. İran hökumətinin xeyrinə qutulur. Onun ötür ki, o baxış az Niruy Qəzzaq ki, var idi. Onlar Rusiyanın dəsturu ilə və Rusiya fərmandəllərinin əlində işləyirdilər. Olurlar dərvaqa Ərtəş hökuməti mərkəzi və sonra da İngilislər onları alırlar ki, Rıza Şah onlardan biridir. Onları alırlar öz xidmətlərində, onlardan istifadə edirlər. Bu, bunların planında yoxdur. Osmanlıların xəbəri var idi ya, yox? Kim bu planında? Orada Ermənistan düzəldirlər və ya? Yox, nə tək xəbərləri var idi? İndi milyonlar... Əsasən bu vəziyyəti ki, orada yaranmışdı, o məsələn nümayəndəqanı Osmanı ki, Urmiyyə gəlirlər, gedirlər, orada qalırlar filan eləyirlər. Hamısı bu vəziyyətdən baxəbərdilər və İmperatori Osmanı bir bəxşi o zaman özün müdafiə tamamı müsəlmanlar da hesab eləyirdi. Deyirdi ki, tamam müsəlmanlar, hər sənki əməldə eləyə bilmirdi. Vəli xəlifə idi. Həndə xəlifə idi. Ondan sonra ki Atatürk məsələ qudrət tapır idi, daha mərzlər ki var idi, elə o mərzlər ki Səfəvi dövrəsindən çəkilmişdi. Onları rəsmiyyətə tanıyırlar və onları qoruyurlar da bu yan tərəfindən işləri yoxdur. Vəli cəngi zamanında ruslar oranı özlərininki bilirdilər, Osmanlılar da hər vaxt qoşun gəlirdi ora, özlərininki bilirdilər belə bir vəziyyətdə. Hər hatta Oğuz'a çox o məntəqədə aşıfdə idi və bir fəqət məsələ ki vardı. İndi Urmiyyədə xoşbəxtana bir seri kitablar ki çıxıbdı. Nəsli cavan azma çox o vəqayı ilə yaxından aşınadır, aşın olub. Vəli umum sərasəri İranı nəzərdə tutanda bu məsələləri onlara bir... Biqanə bir şey kimin nəzərlərinə gəlir. Üçün Rıza Şah dövrəsində əsasən bu məsaili besamı ki, əf umumu verilibdir və dubarədən ixtilafatı qovmi yaranmasın, ermənilər və asorlar asayişdə yaşasınlar, heç vaxt icazə vermədilər ki, bu hadisələri tozih versinlər və məsələ orada həll olsun. Maşallah, mən bir sualı yenə də qaydım, yəni bəlkə bir ayrı formada. O da, yəni 1918-in əvvəli 17-nin axırı. 200-250 min Azərbaycanlı tək Urmiyyə Səlməz və ətrafında qətlam olunur. Sonra dövlət əf verir, ermənilər, asurlar qayıtsın yerlərinə. Dövlət deyir ki, bu məsələni də güzəşdə gedin, hamı bağışlasın, bu iş qutarsın, yazmayın, danışmayın. Amma İran roşən fikirləri, İranın və ya Fars roşən fikirləri bu məsələ haqqında yazırlar, amma əksinə yazırlar. Bunu necə biz yəni formül eləmək olar? Yəni, şayət erməni Urmiyyə məsələsinin haqqında yazmasalar da, ümumiyyətlə, Birinci Dünya Savaşındakı erməni tərəfini farslar tutur. Amma bizimki eyni bir yəni, məmləkətdəyik, təqribən o zaman hamımız bir millət sayılırdı, amma bizim tərəfimizi tutmurlar. Bu məsələ qeydir, o ideoloji ki, dərvaqə İranda yarandı, pan-İranizm adında və Azərbaycanlılar türk olduqlarına görə benoi biqanə sayıldılar vəziyyətində. Ermənilər üçün İranda əqəlliyyət edilər, hökumətin mərkəzi onlardan qoxmurdu. Vəli çalışırdı ki, həmişəl onlardan elə vəsilə kimin istifadə eləsin. İndi də eləyir. İndi görürük ki, əslən, erməni hökuməti ilə həmkarlıqda böyük bir proje tökübdür. Səy eləyir, nə tək ermənilərdən himayət eləsin, bəlkə ermənilərdən Şumalı Azərbaycan əleyhinə də istifadə eləyir. Ya o işləri ki, təhrimlər bahis olur, Cümhuri İslamı özü əncam tapanmasını o silahsat almaqda bəzi zatlar ermənilərin əliyinə o işi görür. Ermənilər də özləri zayıf olduqlarına görə bunu qəbul eləyiblər ki, gərək birinə işləyələ də, birinin himayətində olala vəziyyətində. Bizim moridimizdə İran roşən fikirləri o pan-İranizmi ki, payəsi ziddi türk və ziddi ərəb olmaqda qoyulubdur. Türk sözü gələndariya, onlar dərvaqə
qanları cuşa gəlir, həmin o panirəniz məsələsi. Çünki o ideolojinin payası ziddi türk və ziddi ərəb olmaqdır. Görürsünüz əslən, yazıların hamısında da bu məsələ ərəbi sus marxar mərifçilik eləyirlər, türki qarətkər mərifçilik eləyirlər və belə bir ədəbiyyat yaradıblar, əfqar ümumu da zəd eləyiblər. Mən daha indi bir təxsir də bizim özümüzdəydi. Yəni Azərbaycanlı roşənfikirlər becərin ki gəlsinlər öz milliyyətlərindən, öz varlıqlarından, öz tarixlərindən difa eləsinlər. Geriblər müdafiəyə bir ayrı şey olublar. Özgə çırağına yağ olmuşuq biz o vəziyyətində. Bu bizim yəni bu fenomen maşallah bəy düzdür indi bəlkə mübahisədən bir az kənara çıxırır, amma bu mübahisə onun üçün qoyulubdur ki biz bir şey də öyrənək. Ders alaq, başımıza bu oyun bir də gəlməsin. O, Möhtəmid Ülvzarə deyir yazısının bəzi reportlarında deyir ki, bu dəfə keşkə millət silahını verməsin. Çünki silah gələndən sonra yenə bizi qıracaqlar. İndi, tək bu cənubda deyil ki, biz görürük ki, Şimali Azərbaycanda da hətta ermənilərin elədiyi cinayətlərdən danışılanda bir dənə Xocalıya da düşür. Bu təzəlikdə olub. Yo, o zamanları çox danışmırlar. Yəni, çox az yazılıbdır. Yəni, bəlkə Məmməd Səid Ordubadirin qanlı sənləri olmasaydı, bəlkə bizim Şimaldan heç xəbərimiz olmayacaq. Hələ sən Şimal Azərbaycan deyirsən, Kaçaz Nuni, Nəxus Vəzir Ermənistan özü yazır ki, əvvəlin qurbani hökuməti Daşnaq Ermənistanda Gürcüstanıdır. Çünki Gürcülərinin var idi, cəngi olurlar, istəyirdilər Gürcüstanın torpağı, dəriyə için. Deyirdilər bizim Ermənistan əgər dəriyə yolu olmasa, qabili davam da yaşaya bilməyəcəkdir. Gərək bunu biz dəriyəyə. Əyə eləyə bilmədik biz oradan gedək Anadolu'dan Mediteraniyə yetişək. Laqəl buradan Qaradənizə yolumuz olsun və birinci həmləni də Gürcüstan eləyirlər, zəd eləyirlər. Yəni, nə tək Azərbaycanda, məsələn, elə o zaman Qarabağda, Bakıda, nə qədər əhslərimiz var, kitablarda əsnadımız vardı. Ondan sonra Naxçıvanda, nə xərtə Zəngəzurda ermənilər müsəlman öldürüblər o məqtədə. Və bu Erich Vogel'in çox cəlib cümləsidir. Deyir ki, bu ki, erməni məzlum bir millətdir, bu qətlam olubdur, bu bir dənə əfsanədir. Tarix nişan verir ki, bundan xəşi millət yoxdur məntəqədə. Və vaxtı qudrət alır bir yerdə, daha bir rəhmilik nişan verir ki, sabiqəsi yoxudur. İstinad eləyirik, o xüşunətdir ki, ingilislərin köməyi ilə, məsələn, zadda eləyiblər, vanda eləyiblər. Van bir məhdə, bir ay bunların hükuməti olub da, Van'da. Ondakı ruslar qeydirlər, Osmanlı qoşunu dalı otururur. Ermənilər ruslarla baham gəlirlər, Van'da hükumət qururlar. Bir ay orada hükumət eləyirlər. O məntəqədə od yağdırıblar. Od yağdırıblar. Sonra da ki, dövlət Osmanı bahis olur, məcbur olur bir bəxş xanıvadələri oradan köçülsün. Əsas illəti bu idi ki, bu xanıvadələrin tamam kişiləri Hizb-i Daşnaksiyon 15 yaşı ilə 50 yaş arasında məcbur eləmişdi ki, gərək silah götürəsiz Osmanlı ilə cəng eləyəsiz. Və onların ailələrin oradan çıxadırlar ki, bunlar bu ailələrinin rabitəsində dubarədən gəlib Vanda fitnə yaratmasın. Və ya ətrafda oradakı millət bunları qırmasın. Həm də o cürüsü. Maşallah bəy. Çün indi biz siz hazır yəni bu şəraiti deyirsiz və Urmiyədəki qətlama nələr səbəb oldu? Amma Yerevandan biraz danışmadınız. Yerevan o zaman 1917-ci ilə qədər Rusiyanın tamamilə hakimiyyətinin altında idi. Sonra o Azərbaycan Cumhuriyyəti yaranan zamanları onlar da dövlət qurdular və o zaman müəyyən qədər köməkləri də gəldi. Cənuba, yəni Urmiyadakı ermənilərə. Amma ondan əvvəl də bunların, məsələn, o tərəflərdə müsəlman qoşusu oldu. Məsələn, qanlı sənələr, ümumiyyətlə, bu sizin dediyiniz tarixlərdən əvvəldir. Hə, orada. Düzdür. Bunları necə ruslar, yəni bunlara doğrudan da müsəlmanları qətlam eləmək üçün icazə vermişdi rəsmi? Yəni tezar rusların deyirəm, buyurun. Bunu ver,
ayrı bir sözü diyeyim, yetişin buna. Evet. Paris'te bir İranlı meruf jurnalist vardı, İsmail Purvali. Bir ruznamede müteşrilerdi orada, Ruzigar-ı No. Mən de Ruzigar-ı No'da birinci dəfə o qəhvəxana məqalələrin, qəhvəxana-i Təbriz məqaləsini İsmail Purvali orada çap eləyibdi. Onun adı bundan ötürü Purvali olmuşdu ki, onun babası İrəvanda validir. Yani Qacar dövrəsində... Bu vali olubdur. Bunun babası vali hükumət İranıdır. Amma zat Türkmençay vaqəsindən sonra oraya geçir Rusların əlinin altına. Rusların əlinin altına geçəndən sonra Ruslar Məsihi oldu, ermənilər Məsihi olduqlarına görə əsas payalarını onun üstündə qoyurlar. Bilirlər ki, Dağıstanlılar, Çeçenlər, Azərbaycanlılar, ya məsələn, ayrı müsəlmanlar ki, Qafqazda yaşayırlar, heç vaxt ürəkdən Ruslara müdafiə olmayacaqlar. Vəli bunlar ki, onlarla həm məzhəbdilər, həm məsləkdilər, onlar onlarla müttəhid olurlar. Və çünki bunlar əqəlliyyətdilər, həmişə gərək Benoi... Birinə dayanırlar. Həm də orada dayanırlar. Və Rusiya bu zəhvi bilirdi, ermənilər özləri də bilirdilər. Ermənilər özləri də bilirdilər ki, bidun himayəti Rusiyaya qalanmazdılar. Kaçaznoni yazır ki, mən tozih verirdim əzai Hizbidaşın aksiyona ki, əgər biz Ruslarla, Rusayı Bolşeviklə həmkarlıq eləməsək, Ermənistan nabud olar. Ondan ötür ki, əgər Azərbaycanlılar və türklər Ruslardan qorxmasa, ermənin nəyindən qorxacaqlar? Erməni onların bir tikəsi olar, zədələr. Nəhayətən, deyir, bu ayın ki, biz müxalifi Bolşevikiq, vəli gərəkdir Bolşeviklərinin həmkarlıq eləyək, çün fəqət Ruslar indi Bolşeviklərin tərəfindədirlər, Rusların himayəti ilə biz burada qala bilirik. Bolşeviklərdən qabaq, Ruslar əsasən ermənilərdən müsəlman məntəqələrdə Sərqub üçün istifadə edirdilər. Bir ona hadisə yüz verdi, müstəqil Sovet dağılandan sonra. O da buyurdu ki, Tacikistanda, ki Tacikistan dili də fasdir, oranın nəxus vəziri erməni idi. Orada bir seri ev dikmişdilər. Cəmaatə vədə vermişdilər ki, bu evləri verəcəklər. Olan ki, növbətə yazılmışdılar da, Sovet dövrəsində növbətinə ev sahib oldu. Və Cünnəxus vəziri erməni idi. İş dövrəndən sonra, Sovet dağılandan sonra görə müstəqilli olur. Ermənistandan bu fək familiyyələrinə, zəqdarına, ermənilərə imkan yaradır ki, gəlin burada. Ermənistan hara? Tacikistan hara? Apar. Onun üstündə bir dava düşübdür. Əsən Gürcistanda, Tacikistanda cəngi daxili bunun üstündə yarandı ki, oranın nəxus vəziri erməniləri Ermənistandan gətirmişdi orada. Ev verirdi. Ev vermişdi və müsəlmanlar bununla müxalif edilər. İstəyirəm, bilirəm ki, əgər bəzi yerlərdə ermənilərin qətlamlarda, xuşunətlərdə nəxşi vardı, onun ötür ki, Ruslar xüsusən, onlar ötür ki, onların həm məsləç edilər, həm məzhəb edilər və ermənilərin də o ifratı nasionalizm erməniləri var idi ki, özlərin ziddi türk tanıyırdılar, məxsusən ziddi müsəlman. Hər yerdə Sərqub məsələsi var idi, Rusların nirusu az gələndə ermənilərdən istifadə edirdilər. Ermənilərin nirusundan istifadə edibdilər o hərəkətləri Sərqub eləməğa və müddətlərə. Yəni, deyə bilərik ki, Osmanlı savaşı zamanı, hətta ondan əvvəl. Ondan əvvəl. Hətta ondan əvvəl, yəni Birinci Dünya Savaşından əvvəl. Məsələn, Seyid Həsən Təqrizadə xatirətində yazır ki, o dərs oxumağa gedəndə, o tərəfə keçəndə qorxurmuş. Çünki orada müsəlman və erməni davası var. Erməni davası var. Orada da müsəlman deyəndə Azərbaycanlı dairə zat yoxdur. Yəni, demək olar ki, bunlar bir növ Qafqazı, hətta Azərbaycan bölümünü ən azı müsəlmanlardan təmizləmək istəyirdilər. Çalışıblar, vəli tədadı müsəlmanlar çox-çoxudur. Əmələn imkan bəzirdərdir. Ermənilərin... Bəlkə cibhənin arxasını hazırlayırdılar. Yəni, nədir? Hə. Çünki Birinci Dünya Savaşı 1914-də başlayır. Hə. Yaxşı, orada erməni
Azərbaycanlılara qarşı ermənilərin savaşı 1905-dən başlayır. 1905-də onu itfaiyyə yaxşı təsvir verirlər. Onu deyirlər ki 1905-də yəni məşrutə inqilabı zamanı orada da müsəlman qoşu olur. 1905-də Rusiya Japondan şikəst yiyir. Qorxur ki zat Qafqaz əldən keçsin. Çün orada şikəst yemişdi. Nirusu yox idi zədələsin. Həmişə də Qafqaz müsəlmanlarının içində narizəyətçilik var idi. Qorxurdu ki, onlar əlindən keçsin. Nəhayətdə öz əvamillərinin vəsiləsi ilə bir sıra ermənilər Bakıda 5-6 nəfər müsəlmanı öldürürlər. Bu bahis olur ki, bir dava düşür müsəlman erməni arasında. Hüdudu neçə min nəfər müsəlman qırılır orada. Və Rusiyan xiyal rahand olur ki, bunlar bir-birləri ilə indi zəd edirlər, döyüşürlər. Da mənə müttəki olacaq, məcbur olacaq. Bu deyəcək, məndən himayət elə, o birisi nələyinə. O birisi deyəcək, məndən himayət elə, bu nələyinə. Bura qalacaq mənim əlimdə. Yəni, Ruslar bunu belirlət, o şikəstdir ki, Japonlulardan tapmışdılar Asiya Cənubu, Rusiya şərqidə. Qafqazı saxlamaq üçün bu davanı ermənilərin əli ilə yaradıblar. Erişvigöl bunu çox qəşəng yazır. Amma silahlılar ermənilərdilər. Çox öldürən ermənilərdir. Ondan ötür ki, həmişə deyirəm, onlar kristiyan olduqlarına və həmişə də çoxlu ərtəşi Rusiyədə erməni komandan vardı. İnqilab başlıqdan sonra da yuxarı məqamatda erməni komandalarından vardılı onlardan istifadə edir. Uşaqlar, bizim zamanımız demək olar ki, bitdi. Yəni, bugün üçün nəzərdə tutduğumuz biz növbəti verilişdə davam edəcəyik. Bəli, çünki birazdan telefonlar açıq olacaq. Söhbət bu əsasda ki, çox müfəssəldir və mən xoşalam ki, biləxərə Günaz imkan yaradır ki, həmvətənlərimiz ilə bu əsas məsələlərin üstündə danışaq və keçmişi yaxşı tanıyaq. Deyir, hər kəs tarixdən örgəşməsə, heç kəsdən örgəşə bilməz. Biz gələk öz tariximizi yaxşı tanıyaq da, dubarə icazə verməyək o faciələr tikrar olsun və cinayətlər dubarədən üz versin. Hər halda indi həmvətənlərimiz ilə xudafizləşirik, gələn proqramımıza can ki, məsələni idam edək. Çox təşəkkürlər, Rəhmət bəy, sizin əlavəz olmasa. Məncə biz ermənilərin cinayətləri haqqında, Urmiyədəki olan cinayətləri haqqında danışanda ən azı bu deməli Ermənistandan silahlı qüvvələrin Güney Azərbaycana gəlməsindən də ən azı cüziyyatın haqqında çox danışacağıq. O da bir növ sübut eləyir ki, bu yalnız Urmiyə məsələsi deyil. Yo, küllü bir məsələdir bu. Çox təşəkkür edirəm, maşallah. Mən də sizdən təşəkkür edirəm. Sağ olun. Sağ olun. Belə əziz vətənlər, indi birazdan maşallah belə birlikdə biz yenə də proqramda olacağıq. Yəni canlı telefonda maşallah belə iştirak eləyəcək, Əhməd bəy də iştirak eləyəcək. Birinci Dünya Savaşı dönəmində Azərbaycanda və eləcə də məntəqədə nələr baş verdi, yəni mövzusudur. Çox maraqlıdır və eyni zamanda onu da mən vurğulayım ki, bu veriliş bir neçə yəni həftə dalbadala sizə təqdim olunacaq. Mövzu eynidir, amma onun detalları, fərqli detallarla biz qonaqlarımızın iştirakı ilə sizə yəqin ki, maraqlı söhbət təqdim edəcəyik. Təşəkkürlər, buyurun.